Bütün bunların arkasında ne gelecek? Azeristili təhsilata satılan qazın da qiymətini qaldırıblar. Azeristili təhsilata satılan qazın qiymətinin bahalaşması noyabrın 15-inə kimi bizə verilən istiliyin də qiymət artımına gətirib çıxaracaq. Birinci qərar yəqin bu olacaq. Çox keçməyəcək ki, nəqliyyatda gediş haqqını artıracaqlar. Çünki Azərenerjinin elektrik toptan satışını da bahalaşdırıblar və metropoliten deyəcək ki, bizim aldığımız elektrik enerjisi bahalaşıb, başqa çıxış yolu yoxdur, ona görə gediş haqqını artırırıq. Əgər metroda gediş haqqı artacaqsa, onda digər ictimai nəqliyyatlara gediş haqqı artacaq, o cümlədən avtomobil nəqliyyatında da, taksidə də gediş haqqı artacaq, rayonlar arası gediş-gəlişdə də bahalaşma olacaq və avtomobildə də, dəmir yolda da, tərəsində də, hamısında bahalaşma olacaq. Bu bazarların qarşılıqlı əlaqəsi ilə baş verir. Yəni, mən iqtisadçıyam, bunu çox gözəl bilirəm ki, bu proseslər necə gedir. Bu Azərbaycanda son illər ən böyük bahalaşma demək olar ki, son 3-4 ayda müşahidə olunubdur. Və bəlkə də bu il ərzində müşahidə olunubdur. Amma görün, Dövlət Sistəsi Komitəsi açıqlama verir ki, ay ərzində bahalaşma cəmi 1,8% olubdur. Və bunlar bu qədər də ağ yalanlar danışırlar. Saxta rəqəmlər istisna edirlər və göstərirlər ki, göy ölkədə bahalaşma yoxdur. Güya ki, insanlar onların rəqəmləri ilə qərar qəbul edirlər. Hər kəs dükana girir, mağazaya girir və görür ki, orada necə bahalaşma gedir. Və bu bahalaşmadan qazanan kimlərdir? Bu bahalaşmadan qazanan Bravo-dur, bu bahalaşmadan qazanan deyək ki, Araz Marketlər Şəbəkəsidir, bahalaşmadan qazanan Ova Marketlər Şəbəkəsidir, Azərsundur, Veysəloğludur, yəni Paşa Holdingdir, bunlar qazanırlar. Yəni bir növ demək istəyirəm ki, bu bahalaşmanın faydasını da özləri görürlər, zərərini də təbii ki, istehlakçılar və bizim vətəndaşlar çəkirlər.